əli bəşərin ən üstünüdür. Ona düşmən kəsilən kafir olar. İxtənim xəmsən, qadla xəmsən. Beş şeyin qədrin beş şeydən öncəkdir. Buyurur, diriliyin qədrin ölümdən öncəkdir. Bu həyat ki verimlər sənə, bu qədrin. Bax ölənlərə, onların etdiyi səhvlərə bax, o səhvlərdən ibrət al, daha o günahlar, o səhvləri sən eləmə. Diqqət dur. İki, buyurur, sağlamlığın qədrin xəstələnməmişdən öncəkdir. Bax, bu göz ki var, məsələn, bir də misal çəkirəm. Bu gözümüz görür. Şükrün veririk, təşəkkür edirik Allah görür. Bir an görməsin, bilsə necə çətindir. Adam görmür adəmi. Heç nə görmürsün. Yox dedin sən. Mən şükrün verirəm, bu gözləri vermirsən mənə, sağlamdır. Görə bilirəm, kitab oxuya bilirəm. Baxa bilirəm, aləmə baxa bilirəm. Amma elə ki insan xəstələndi, onda deyir sağlamdır, nə gözəldir. Baş ağrımır, deyir. Baş ağrıyandan sonra deyir, başın ağrımaması nə gözəldir. Doğrudan belədir həqiqətən. Bunu qətiyyətlə deyilmiş sənə. Sağlamlığımızın qədrin bilir. Üç, boş vaxtların qədrin, sonra ki daha insanın boş vaxtı olmur, onda bilgilən. Cavanlara xüsusilə tövsiyə edirəm. Cavan vaxtda ki məktəb oxuyur, o boş vaxtlar ki var ha, boş yerlərə çox qərizləməsin. Geçsin necə sənət öyrənsin, peşin öyrənsin, elm öyrənsin, nəsə öyrənsin. O boş vaxtlar bir də qayıtmayacaq. Boş vaxtlar daha qayıtmayacaq. Getdik. Tələbəçiliyi qəşən gələsin. Onun qədrin bilsin. İnandırıram sizi ki, qayıtmayacaq. Üç, dördüncü buyurur, cavanlığın qədrin. Qocalmamışdan qabaq. Qocalıq gəlir üst tutmuyur, cavanlığın qədri. Bir bax, qocalandan sonra çətin olacaq. İnsan cavanlıqda nə elədi elədidir? Bizim qocalarımıza da mənim canım fəda olsun. Onlar cavanlığın gözəl keçirdilər. Qəşən keçirdilər, mən əllərindən öpürəm əyləşən qocalarımızın hamısını. Ki, mənlə ləyaqətim yoxdur, amma icazə bilmir. Onlar qiymətli insanlardır, bizim bu dəyiləşən. O qocalar ki var, həqiqətən dəyərli və qiymətli insanlardır ki, biz onlara olduqca ehtiram edirik. Onların qiymətin, dəyərin bilməliyik. Bizim, mənim kimi cavanlar, hamımız onların dəyər qiymətini bilməliyik. Məciddə gəldik, gördük bir qoca var, ona çox ehtiram edəməliyik. Onun üçün yer ayırmalıyıq, buyur, ayağa qalxıb ona yer verməyik, ona kömək eləməyik, bu hamımızın vəzifəsidir. Onlar çünki onların nəfəsidir ki, mənim kimi günahkarlar indi yaşayır, burada söhbət edir. Cavanlığın qədrin. Axırıncı beş, imkanın qədrin. Fəqirlikdən qabaq bilgilə. O ki, pul verir Allah, onda qədrin. Bir də verməz, bir də gördüm, aldı. O ki, verir vaxtında Allah hara deyir xərclə. Bir vaxt insan müflis oldu, ondan sonra qalır belə. Tarixdə nə qədər belə insanlar ki, dünən şah idi, bugün oldu, aldı bilməsə. Əlindən hər şey çıxdı. İmkan olanda qədir. İmkan olanda Allahın yolunda xərclə. İmkan olanda dinin yolunda xərclə. Xidmət elə dinə. İmkanın var elə, bu bir də qayıtmaz. Və yaxud belə deyim, əlindən çıxar gedər qalarsan belə. Vaxtında qədir elə. Həzət Əli də səhəm deyir, gecə və gündüz, gecə və gündüz, hər gün səndən neysə alır? Gündüz indi məndən nə alır? Ömrümü aldı. Götürdü də bu ömrüm, getdi. Da yoxdur, gündüzün gedir. Gecə də gələcək, neysə alacaq məndən? Gecə və gündüz hər gün məndən neysə alır? Deyir, sən də onlardan neysə alır? Sən də bir şey al gecədən, sən də bir şey al gündüzdən, xidmət elə insanlara. Gecə gəlib səndən gecəvi alır, sən də ondan neysə al, kirkət namazan. Gecə kirkət, dur ayağa, o kirkəti al ondan. O səndən 7 saat alır, sən də kirkətin eləyət 5 dəqiq, sən də 5 dəqiq al ondan. Niyə o 7 saatımı alabilir, mən 5 dəqiq alabilirəm?
gündüz məndən 10 saatımı alır, mən o 10 saatin müqabilində xidmət edim insanlara. Heç olmasa 1 saat da mən 10 saatdan alım. 10 saatımı alır axı mənim. Elə mən də xidmət edib 1 saat heç olmasa alım. 2 saat alırım. İnsanlara xidmət edəmək. Hamımız, hamımız əlində verək, birbirimizə xidmət edək. Əlimizdən gələn əsr gəlməyə bu yolda. Çünki elə bir şeydir, öncəlikdir, gedir. Bəzi vaxtlarda gözəl fürsətlər bizə üz tutur, o fürsətləri əldən verir. Fürsətlərimizi əldən verir. Görsən, bir dənə qəşən bir hal gəldi, ilahi bir hal gəldi sənə. O halı, görsən, adi bir dənə söz deyirlər, Allah deyirlər gözündən yaş dökülür. Bu həmişə belə olmayacaq ki. Hərdən verir də Allah. 2 dəqiqə, 3 dəqiqə verir. Adi, hələ heç nə danışılmayıb, bir müsibət, söhbət olmayıb. Bir dənə Allah kəlməsi ağladır bəzi insanlar. Bəzi insanlar belə deyil. O fürsətlərin, o an qədrin bil. O anı biraz möhkəm yapış, o anlar dua elə, o anlar Allahla əhd elə, filan günahdan çəkinəcəm, filan günah eləməyəcəm, o anlar günahları xatırla, o anların, fürsətlərin qədrin bil. Fürsətlər çıxdı, getdi. Fürsət çıxandan sonra dəyək. Həzrət İmam Hüseyin əleyhissalam ki, Mədinədən çıxmışdı, gəlirdi Kufə tərəfə, qabağın hür kesmişdi o anlarda, o tərəfdən Kufədən də bir 6 nəfər gəlirdi. O 6 nəfərdən biri Təlimah İbni Həkəm idi. O da gəlirdi, ağanı sevənlərdən idi, gəldi ağa ilə görüşdü. Hür deyəsən birinci icazə vermirdi, amma hürdür, işimiz yoxdur. Sonra ağa ilə belə deyir. Ağa dedi, kişinin yoxdur, qəbul edədi. İcazə verəndən sonra gəldilər, ağa ilə görüşdülər bu 6 nəfər. 6 nəfərdən 5-i qaldı, biri baxdı ağaya, bu Təlimah dedi, ağa gedim, qayıdıram, gəlirəm, icazə verirsən mən, amma qayıdıb gəlirəm. Doğrudan da gəlmək istəyir. Dedi, bir dənə mənim Kufədə bəzi işlərim var, gedim o işləri görüm və gedim ailəmə azuqə verim, qayıdım gəlim. Ağa dedi, gözləyirəm azəm. Nə sözdür bu söz? Səni gözləyirəm, gəlim. Getdi. Gəldi. Amma gec gəldi. Yazdıra bilmədi şühədə onun icnadını. Ki, bugün sən gəlirsən, orada salam verirsən, o salam verdiklərinin içində yazdıra bilmədi adını. Fürsəti verdi əldən. Fürsəti verməndi. Fürsət düşdü səmərəli istifadəyə. Ustad əlivə düşdü səmərəli istifadəyə. Yaxşı istifadəyə. Gözəl dost düşdü əlivə səmərəli istifadəyə. Onun bax əxlaqına, onun əxlaqı ilə tənzimli öz əxlaqı. Bunlar çıxar birdən əldən, getdi. Neymətdir də gəldi, bir gün getdi bir gün. Bir gün var, bir gün yoxdur. Məsələn, süz mənə neymət süz. Mən yoxa, siz mənə neymət süz. Mən süzün səmərəli vaxtımızdan gələ istifadə edim. Süzün vaxtımıza dəyər verim. Ola bilər bir gün Allah alar mənim əlimdən sizlər. Həyif olar. Gələ diqqətli olun. Həqiqəti deyirəm, amma mən təvazu Allahı şahid tuturam, təvazu edəmirəm. Və icazə də vermirəm bu sözdən sonra kimsə desin bu təvazu. Həqiqəti deyirəm mən. Düz neymət söz. İnsan qədrin bilmədi bu neymətləri. Gələ bilmədi. Qaldı. O anlar ki var, bəzi vaxtlar çıxır əldən. Fasilələr ki var, onları qəşəng bir dənə gözəllik qata boş anlarımıza. O boş anlar qoyub boş olmasın, dolu olsun. Ayətullah Brucerdi, müçtəhid idi, ələm idi. Bu Ayətullah Brucerdi dərsə gələndə olurdu, hərdən gecikirdi. Hərdən gecikirdi, onlar da insandır. Hərdən gecikə bilər xütbəyə, nə bilmir, nəsə ola bilər. Belə olurdu. Bir dəfə tələbələrindən biri qayıtdı ki, ağa sən zarafatsan, ömrümüzü zayi edirsən bu saatlarımızı. Biz səni gözləyirik bir 20 dəqiqə, 10 dəqiqə, sən də gecikəmsən. Ama Ayətullah Brucerdi cavab verdi. Dedi, mən bu intizarlarda, mən də olub, adam söz verib mənə, gələcəm, gözləmişəm, biraz gec gəlir, 5 dəqiqə gecikib, 3 dəqiqə gecikib, 10 dəqiqə gecikib, o gözlədiyim anlarda 12 cüz Qur'an əzbərləmişəm. Göd əzbərlədir. Diyanıb adam gözləmirsən, az bir dənə yox. Kimsə gözləmirsən, başda zikrə. Otur fikirləş, neyə bilərəm? Haradayım, hara getməliydim, mənəvi baxımdadır.
vaxtları vermədən 12 cüz Quran, təxminən Quranın yarısını əzbərdiyi o intizarlarda 5 dəqiqədə, 3 dəqiqədə ayətullah oxuyurdu. Çünki ömrünün qiymətini və dəyərini bilirdi. Bilirdi ayətullah Ruzeyndi ki, bu ömrü Allah mənə verib daha qutardı, getdi. Bir vaxtda bu ömrü məndən alacaq. Onda nə edəcəm? Gərək insan ömrünün qiymətini bilə. Bəzi vaxtlar, bəzi insanlar ömrünü özünə xərcləmir. Onun ömrünü başqaları özünə xərcləyir. Onun ömrünü şeytan xərcləyir. Bilirsən necə, misal üçün kimsənə görsən, biri işləyir, pulu qazanır. O bir işte gəlir, ondan hey pullar alır. Adı bunundur, bu qazanıb özünə xərcləyir, amma o birisi xərcləyir. Pulu bu qazanıb, o birisi xərcləyir. Bəzi vaxtlar insan ömrü alır, özünə xərcləmir, şeytan xərcləyir. Əmmirni, Allah və Rabbi, duadır, əmmirni. Ya Rabbi aləmin, mənə ömür ver, ma kənə umri bizlətən fi taatik. Allah və Rabbi, mənə ömrü ver, o qədər ömür ver ki, mən o ömrümü sənin itaətində keçirdim. فإذا كان عمري متعًا للشيطان فاقبسني عليك. Allah birdən mənim bu ömrüm şeytanın otlağı olar. Şeytan nə istəyər bu ömrümdə eləyər. Elə gördün oldu ömrüm İmam Musa Kazımın duasıdır. Onu da ömrümü al məndən. Mən istəmirəm mənim ömrüm şeytanın otlağına çevrilsin. Mənim ömrümdən niyə şeytan istifadə etsin? Şeytan məgər öz ömrünün qədər və qiymət və dəyərin bilib ki, mənim də ömrümün qiymətini bilsin. O şeytan ki, 6000 illik ibadətin vurdu, yıxdı yerə. 6000 illik ömrünün dəyərini bilməyən şeytan, mənim ömrümün dəyərini, qiymətini biləcək. Hələ o 6000 il bilmirik, qiyamət ili idi, yoxsa bu illər idi. Qiyamət desə bir gün 50 idi. Hələ biz deyək, bu dünyanın ilə tutaq ki, 6000 ilin qədrin bilməyən şeydir. Niyə ömrümü verirəm ona ki? Ömrümü saxlayın, qoruyun, həyifdir mənim ömrüm. Boş-boş söhbətlərlə keçməsin mənim ömrüm. O yığıncaqlar ki var, yığışırıq, axşamlar görsən yığışırıq, o yığıncaqlarda çalışalım, o hissənin bəzisini heç olmasa oturalım fikirləşən 2-3 saat ki yığışmırıq, axşamlar məsələn müəyyən yığıncaqlar olur, müəyyən yerlər olur, orada oturarkən oturaq, heç olmasa saatlarımızın bir qismini, bir saatin oturalım, bir-birimizdən söhbət edəyim ki, dinin dirçəlişi üçün neynə məliyəm məsələn? Oturam söhbət edəyim. Bir saatimiz də ayrıq. 5 nəfər, 6 nəfər oturur, desinlər ki, bundan sonra hamımız bir dənə kitab oxuyalım, eyni kitabı. Sonra oturalım, o oturduğumuz anlarda, məsələn deyirəm, bir saat ayıralım, mən oxuduğumu, başa düşdüyümü səndən bölüşüm, sən də məndən bölüşür. Bu saatlarımızın bəzi yerindir. Bəzi vaxtlar boş yerlərə xərclənir. Mən özür istəyirəm, yoxdur burada elə insan, danışıram onu ilə rahat. Görürsən, bəzi insanlar oturur, oturandan sonra söhbət gedir. Görürsən, bu alim çox bilir, yoxsa o qısa alim çox. Biraz da gedək qabağa, səncə o müçtəhid çox bilir, yoxsa o birisi müçtəhid çox bilir. Bu müçtəhidin, bu müçtəhidin arası necədir? Söhbətlərdən çox bizim o qədər dərdlərimiz var. O qədər məsələlər var ki, onları müzakirə edəməliyik, danışmalıyıq. Bəzi suallar var, baxırsan, nə dünya xeyri var, nə ahirət, inanırsın mənə. O din birini, görürsən gəlir sual verir, Adəm Peyğəmbər həcdə olur. Hə, olur. Ah, həcdə başı qırxırlardı. Adəm Peyğəmbərin başını kim qırxdı? Sən neyvə lazım Adəm Peyğəmbərin başını kim qırxdı? Ki onu biləndən sonra dünyama xeyri olacaq məni, ahirətimə xeyri olacaq məni. Ya da bilməsəm nə olacaq, sual edəcəklə niyə bilmədim? O qədər müzakirə olması məsələlər var, qalın, amma elə-belə suallarla gedirməzsiniz. Bir dənə bir dənə adi misal çəkdim. Adi bir dənə misal demişsin. Həzrəti İmam Həsənin bir dənə dostu vardı, gəldi amma.
vaxtını dinləcəsən. Dedi, ağa, mən elə yaşayıram, nə şeytan istəyən kimidir, nə Allah istəyən kimidir, nə də özün istəyən kimidir. Dedi, necə miydi bu adam? Ağa qayıtdım mən. Dedi, şeytan məndən istəyir ki, mən tam şəkildə ona ibadət edeyim. Mən o tam şəkildə eləmirəm, hərdən onu edirəm, hərdən Allah edirəm. Dedi, Allah məndən istəyir tam şəkildə ona ibadət edeyim. Bu da yoxdur, hərdən şeytana, hərdən nəfsə, hərdən Allaha. Özüm də istəyirəm ki, ölməyim, amma bu da alınmıyor. Bilirəm ki, bir gün ölüb getməliyəm. Bir gün çıxıb getməliyəm bu dünyadan. Allah bilsən nə deyir? Allah deyir, bəzi insanlar var qəribədir. Allahın sözüdür. Hədisi qudsudur. Deyir, mən ona ruzunu ayırmışam, hər gün verirəm. Amma narahatdır, görəsən, sabah Allah ruzunu verəcək mənə. Ruzunu ayırmışam, hər gün gələcəyim ona narahatdır, hər gün ömrünü alıram, hər gün gününü alıram əlində, ona narahatdır. Ruzu gələcəyim, niyə narahatsan deyir, amma ömür gedir, bəs niyə narahat deyirsən? Və niyə narahat deyirsən, günlərim gedir, saatlarım gedir, vaxtlarım gedir. Seyyid Əhməd Xansari var idi, böyük alimlərimizdəndir, onun qəbri xanı Məsumənin hərəmindədir. Geçsə ziyarət edir, böyük üstadlardan idi. O qədər Allah qatında hörməti var idi ki, bəzi insanlara mümkündür və Qur'an-ı Kerimdən də ailələrə demək olar. Mən da demirəm onları. Ki deyim, mən bir gün Həzrəti Əzraili gördüm. Bu şəxs deyir. Gör, necə yaşayıb bu insan ki, Həzrəti Əzraili deyir, gördüm, deyir, bəzi insanlara istəyirəm mən sözümü deyim, Həzrəti Əzraili deyir, çox qəşəngdir, çox gözəldir. Möminin qabağına o cürünə gələr, adamın ona qarşı sevgisi yaranar, Həzrəti Əzraili. Deyir, mənim 80 yaşım var idi, mən ona qayıtdım ki, axı daha niyə almırsan mənim bu canımı? Hasan sözdür bu söz, mən deyəmərəm məsələn bu sözü, niyə almırsan canımı? Məgər yaxşı yaşamışam, hər şey öz qaydasındadır ki, deyim, niyə almamsan canını? Hər şey nizamlayıb, deyim, niyə almırsan canını? Deyir, Həzrəti Əzrail baxdı obrisi mələyə, ruzi mələyinə. Dedi, onu görürsən, dedi. Dedi, o mələk ki, sənin ruzi mələyindir, səni çünki ruzi ayrılıb. Mən gözləyirəm, o ruzi tam şəkildə tamamlansın, ona sonra gəlim sənin canına. Amma orada da qalır. O bir qətrə su var, ha, damla. O sandıqda varsa onu içəcəksən. İçməmiş, onu ölüb getirəcək. O bir dənə buğda var, ha? Bir dənə. Onu böyle 100 yerə. Onun 1/100-ü əgər orada yazılıbsa ki, sənin sandığında var, onu yeməmiş getməyəcəksən. Yoxdursa, yox, yiyib. Elə də belə də getirəcək. O, Ömər Səhət gedirdi, ha? Yadıma düşdü birdən. İmam Hüseyin ağa dedi, niyə qoşulmursan? Dedi, rey. Reydən sənə bir şey çatmaz. Reyin buğdası, arpası sənə çatmayacaq. Bu da öz xəyalında deyil, çatar, çatar, çatmadı. Çünki yox idi sandıqda. Nə var sandıqda çatadı bizə, narahat olmayı. Ondan o tərəfə insan öldürməklə də özünü, o çatmayacaq bizə. O da diqqətli olan, ömrümüzü belə yerlərə xərcləyir, belə söhbətlərə xərcləyir. Belə söhbətlər haqqında söhbət edir, oturanda, yığışanda bir yerə baxaqın, bir-birimizə söhbət edin, məsələn, imkanlılar yığışırsa bir yerə, bir-birlərini danışsınlar, bugün dinin nəyə ehtiyacı var, məsələn, kitabın nəşrinə ehtiyacı var, mədəniyyət sahəsində, incəsənət sahəsində, əgər möminlər varsa, var hətta, bu sahədə onlara ehtiyac var, maddi ehtiyaclar, onlara yönətmək, o köməklər eləmək. Bir-birimizlə görüşəndə filan kəs yoxdur, bunu dərd eləmək özümüzə hanı, neçə günlərdir yoxdur, axtarmıram. Bəlkə bir müşkülü var, bəlkə evdən çıxıb məscidə gəlməyə cibində yol bulusu yoxdur. Maraqlanım hardadır, hanı mənim dostum. Xanımlar bir-birilərlə yığışdılar bir yerdən, bir-birilərlə baxsınlar, görsünlər, indi nə boşluqlar var, o boşluqlar haqqında danışsınlar xanımlar. İndi xanımlar özü gözəl müşahidə edirsiniz, gözəl görürsünüz ki, gün bə gün boşanmaların sayı artır. Yığışanda bir yerə çalışın, ailə hüququ haqqında söhbətlər eləyin, kitablar oxuyun, danışın ailə hüququ haqqında, bir-birinizə söhbət eləyin.
şövk yaradın birbirimizə kitab oxumağa qarşı. Kişilər də bu cürlə, hamımız birbirimizə bu cürlə yardımcı olalım. Son anlardakı nəfəs, axırıncı nəfəsdir, onda daha mümkündür. Əmraz, məlun, son anlardakı axırıncı nəfəslərini dərirdi, İbn Abbas gəldi başın üstünə. Baxdı İbn Abbas'a, dedi İbn Abbas, həyif mənim 30 ilimdən ki verdim Muaviyyə. Onun sözünü deyəm, ama nöqtə və nöqtə deyəm sən. Həyif mənim 30 ilimdən ki verdim Muaviyyə. Muaviyyənin dünyasını bərpa elədim, öz ahirətimi bərbad elədim. Ay İbn Abbas, nə olar mənim muizələ? İbn Abbas, nə muizə? Nə söhbət? Eləmə deyən qalmayayım. İndiyə necən biz əziyyət çəkirik sizin elədiklərinizə görə? Nə? Moizə eləməli. Moizə eləyən vaxtında səni moizə eləmişdir. Axır sözün deyim sənə nə deyim? Sizdə Allah əliyə rəhmət eləsin. Bədbəxt, bir ömür əli ilə mübarizə eləmişsən sən. Sənin bu rəhmət üçün mənası yoxdur. Rəhmət demək üçün belə nəsə bir İş görəsən, zülüm edəm sənə ağlamə. Axır anlarda gəlirlər, alırlar canı, canı alandan sonra heçin. Hazreti İmam Səccad deyir, bəzi insanlara baxıram, elə hey müsibətlərdən danışır, amma bəzi müsibətlərə xıbılar unudur. Axı, nəyə unudur? Axı, vurur, malı var, ömrü var. Malı içsə, əlindən çıxsa narahat gezir. Bu gün əgər 100 mat içsə, bütün günü narahat çıxardır. Evə zəng edir, bax gör, pul falan yerə verir. İşinə zəng edir, iş yerinə, baxın orada pul qalmayıb. 100 manat bitib. Ağa deyir, o 100 matı bərqərar eləmək olar, yerinə qoymaq olar. Amma gündə ömür gedir. Ki bunun yerini doldurmaq olmaz, narahatdır, bu müsibətə narahatdır. Saatlar gedir, nəfəslər gedir, ömür gedir, amma buna narahatdır. Bu birinci müsibətdir. İkinci müsibət budur, Allah buna ruzu verib. Bunun halalı da var, haramı da var. Bu bir müsibətdir, çünki halalına görə sorğusu olacaq ən azı. Haramın da müqabilində əzab var. Bu rahatdır. Üçüncü buyurur, hər an nəfəs getdiyicə bax, amba an, amba an, biz ara yaxınlaşırıq ahirətə. Bilmirəm nə qədər nəfəsim qalıb, sən bilirsən. Neçə nəfəsimiz qalıb, bilmirik ki. Amma ən azı bunu bilirik ki, hamımız bir nəfəs getdiyicə bir nəfəs yaxınlaşırıq ahirətə, qəbir evinə. Bir nəfəs yaxınlaşırıq qiyamətə, hər nəfəs aldıqca yaxınlaşırıq. Yaxınlaşır hər nəfəs qiyamətə, amma bilmir yeri cənnət olacaq, cəhənnəm olacaq. Bu deyil, böyük müsibətdir, heç narahat deyil bu insan. Həzət Peyğəmbər Həzət Cəbrailə buyurdu, dedi Cəbrail, mələklər gülür, ağlayır, yoxsa yox, yekunlaşdırın. Dedi, bəli, bəzi vaxtlar gülür, bəzi vaxtlar da ağlayır. Dedi, nə vaxt gülür, nə vaxt ağlayır. Dedi, bəzi vaxtlar baxır bəzi insanlara, gülməyin yerində. Baxır, görür bir bəndədir, süb açılandan, şameycan, boş-boş söhbətlər eləyir, yersiz söhbətləri eləyir, mənasız-mənasız danışır, cəmatın vaxtını alır. Şam oldu, şam olandan sonra durur ayağa, yenə də başlayır, gedir, yığır dostunu, tanışını, başlayır boş-boş danışmaqlara. Mələklər gülürlər o tərəfdə, deyirlər ki, səhərdən axşameycan olsa doymamışdın sən bu boş zarafatlardan, indi axşam 2-3 saatin qalıb, göy doyacaqsan bu 2-3 saatdan. Burada gülür. Üç yerdə ağlayır. Biri budur. Biri alimdir. Gedir qərib ölkəyə tələbədir. Oxuyur, orada gəlir Əzrail canını alır. Mələklər ağlayır ki, qərib öldür insan. Qərib insanlara xüsusi nəzər var hədislərdə, bunu qətiyyətlə bilir. Qəribliyin özü də gözəllik. Qəriblikdə xüsusi nəzər var. Qərib olduz bir yerdə, bilin ki, o an sizə nəzərlər var. Allahın da nəzəri var, imamın da nəzəri var. Baxırlar sizə, narahat olun. Bu, dəqiq sözdür. Bu bir. İkinci buyurdu,
Bir kadındı, bir kişiydi. Bunlar aile gruplar, bunların evlatları da olmuş. Var değil insanlar Allah'a da evlat bahşeyemeyim, narahat olmasınlar inşallah. Allah verer. İnşallah Allah söz evlatlar inşallah, narahat olun. Hem hanımlara deyirəm, hem kardeşlere deyirəm, narahat olun. Biraz səbirli olun. Olur, mənim ne kadar kardeşler zəng edirlər, kardeşler ne kadar yaxınlaşırlar, deyirlər, evlat məsələsi dua edirlər. İnşallah ki var. Deyir, vermir, vermir, neçə ildən sonra verir. Bunlar da yaşlaşıblar. Verəndən sonra da bu övladı, bunlar baxırlar övladlarına yaşlı vaxtlarda. Deyirlər, inşallah, indi kişi qadın bir-biriyle danışır. Deyirlər, inşallah biz öləndən sonra daha narahat olmayaq. Bizi dəfn eləyəcək bu, bizi kəfən eləyəcək bu, bizi bastıracaq bu, bizə rəhmət oxuyacaq bu. Deyir, amma əksin olur. Həzrəti Əzrail bunlardan qabaq gəlir o uşağa. Onda mən eylem alır. Deyir, hə, bunların vəziyyətindən necə oldu? Bunlar nə qəm çəkirlər? Bu kim? Sonuncusun deyirəm. Yetimdir. Anası dünyasındaymış. Atası dünyasındaymış. Gecə yarı yuxudan uyanır. Yadından çıxıb anası dünyasındaymış. Ağlaya-ağlaya gəlir ki, anasının dizlərinə qoysun başını. O tərəfdən bir qışqırır onun üstünə. Dünya aldıysan, o birdən ayılır. Yəni, əgər anam olsaydı qışqırmazdı. Anam olsaydı qışqırmazdı. Ağlayır. O an ki, ağlayır mələklər də ağlayır. Çünki yetimlərə mələklərin xüsusun zəmin. Bu yetimi dediyin, düşünərsən Kərbəlanın, o yetimləri ki var idi, onların haqqında biraz düşünərsən. O üç yaşlı baba haqqında, yadıma düşdü yani. O üç yaşlı baba ki, gecə uyandı yoldan, ata ata deyirdi, hamuz keçirmişiz adım xanım Rüqəyya idi. Ata, ata, ata qışqırır, amma o tərəfdən məlum. Ola bilsin, Əhl-i Beyt özü istəyirəm bunu danışa, yerinə düşdü yoldan. O tərəfdən də məlum. Deyir, nə istəyir o üç yaşlı bala? Deyir, Hüseyni istəyir, atasını istəyir. Hamımız eşitmişiz, amma neyinim yadıma düşdü? Qoyun o başı təbəxə, qaba qoyun o başı, üstün bağlayın, aparın qoyun o balanın qabağını. Deyin, hədiyyədir. Qabda qoyurlar başı, gətirirlər, qoyurlar xanım Rüqəyyanın qabağını. Xanım baxır, deyir, bu nədir görəsən? Açanda nə görür? Açanda aləm görür. Baxır, deyir, ata bu sənsən? Ata doğrudan mı sənsən? Ata bir dənə bax mənim əllərimə. Bax, sən Rüqəyyavı çox istəyirdin, bax əllərimə gör, necə qamçı ilə vururlar. Ata bir dənə də üzümə bax, gör üzümə necə sili vururlar. Ata, səni bağrıma, ağuşuma ala bilmirəm. Orada canın tapışırır. Nə olaydı, gedəydik o xanımın ziyarəti. Nə olaydı, qapılar açılaydı. Onda da məzlum idilər, indi də məzlumdular. Həlif, dünya belədir. Onda məzlum eləmişdiniz, az idi bəyən, indi də məzlum edirsiniz. Allah nəsib edir inşallah.